Hoş gördünüz tamaşaçılar. Yine de maraqlı mövzularla Tibname mən Doktor Eldar Oğlu'nun təqdimatında siz izləyə bilərsiniz. Biz qeyd etdiyimiz kimi maraqlı təbii sulardan danışacağıq. Ən çox artıq çəki, xolesterol yüksəkliyi, piylənmə. Bunu qarşısını almaq üçün çox maraqlı təbii məcun hazırlanacaq. Piylənmə və artıq çəkidən azad olmaq üçün əlimizdə gördüyünüz slimbal məcunu haqqında və hansı təbii vasitələrdən istifadə edəcəyimiz haqqında məlumatlarımız olacaq. Evdə qalaraq biz necə piylənmədən qurtula bilərik? Xolesterol yüksəkliyi şəkərli diabeti yol aça bilərmi? Bunları işıqlandıracaq. Çəkimizdən piylənmədən, yəni xəstəliklərə görə mübarizə aparmalıyıq yoxsa xarici görünüşümüzə görə mübarizə aparmalıyıq? Biz bunu araşdıracağıq. Təbii üsullara üstünlük verənlər bizi izləməyi unutmayın.